Qərb bölgəsinə bağlanırıq. Daha dəqiq desək, Gəncəyə. Əməkdaşımız Xaliq Qurbanlı bölgədə qarşıdakı günlərdə gözlənilən hava şəraiti haqqında məlumatları bizə çatdıracaq. Çünki Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, xüsusilə Böyük və Kiçik Qafqazdan axan çaylarda suyun səviyyəsinin artacağı, sel və daşqın keçəcəyi ehtimalı var. Xaliq, ətraflı sizdən işləyək. Bəli, Əfsanə qeyd etdiyin kimi artıq dünəndən şərq regionlarımızda, bugündən isə qərb regionlarında qeyri-sabit hava şəraiti hökm sürməkdə davam edir və artıq bir neçə gündür ki, günəşli hava şəraitindən sonra hava kütlələri aldığımız məlumata görə ölkə ərazisində soyuq hava kütlələri daxil olur. Xatırladım ki, Qərb Regional Hidrometeorologiya Mərkəzi də artıq qərb bölgəsində yerləşən 9 çayda sel və daşqın təhlükəsi ilə bağlı artıq xəbərdarlıq edir və xatırladım ki, qarşıdakı günlərdə qeyri-sabit hava şəraiti ilə bağlı havanın temperaturunun aşağı düşəcəyi, bəzi ərazilərdə yağıntının həddindən artıq olacağı, şimşəyin çaxacağı, hətta dağlıq və dağətəyə ərazilərdə qarın və sulu qarın yağması da ehtimallar sırasındadır. Ümumilikdə, qarşıdakı günlərdə hava şəraiti ilə bağlı ümumi vəziyyət necədir? Bununla bağlı bizə daha ətraflı məlumatı Qərb Regional Hidrometeorologiya Mərkəzinin direktoru Əli Ağayev məlumat verəcək. Buyurun. Bəli, öncədən Milli Hidrometeorologiya Xidməti tərəfindən verilmiş xəbərdarlığa əsasən Respublikamızın o cümlədən qərb bölgəsində oktyabr ayının 25-i şərq rayonlarından 26-sı qərb və şimal rayonlarından başlayaraq oktyabr ayının 27-sinə dək qeyri-sabit yağıntılı hava şəraiti müşahidə olunacaqdır. Belə ki, yağıntılar intensiv leysan xarakterli, ildırım çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərə sulu qar və qar yağması gözlənilir. Qərb küləyə əsəcək, küləyin sürəti saniyədə 15-20 metr, bəzi ərazilərdə isə 28 metrədək yüksələcəyi gözlənilir. Respublikamızın Böyük Qafqaz və Kiçik Qafqaz o cümlədən Lənkəran Astara bölgəsindəki çaylarda sululuq artacaq, qısa müddətdə sel keçəcəyi gözlənilir. Temperatur 5-8 dərəcə enəcəkdir. Təşəkkürlər. Xatırladaq ki, qərb bölgəsində mövcud olan Gəncə Qazax bölgəsindən söhbət gedir. Çaylarda suluğun artmasıyla da bağlı xəbərdarlıq var. Əsir çayı, Zəyim çayı, Gəncə çayı, Dəstəfur çayı, Qoşqar çayı, Şəmkir çayı, Kürək çayı, Göran çayı və Qabrı çaylarında qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var və qarşıdakı günlərdə hava şəraiti ilə bağlı, küləkli hava şəraiti ilə də bağlı sarı və narıncı xəbərdarlığı da var. Odur ki, vətəndaşlarımız sel və daşqınlara eləcə də güclü küləyə görə maksimum dərəcədə ehtiyatlı olmaları, həmçinin çay yataqlarından kənarda durmaları tövsiyə olunur. Bizim elə ki, Gəncədən çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir.